gedəcəyik dostlarla, saat 8-ə qalır. İndi xırda-xırda hazırlıqlar gedir. Bir nəfər hələ də yatıran oyada bilməmişik. Bizim bütün planlarımızı pozan o adamdır, bax, hələ də yatıran. Həmişə. Nəhayət hamı durdu, sərgiməyində gedik. İndi son hazırlıqlardır. Bir 5-10 dəqiqədən işləri yekunlaşdırıb çıxacaq yola. Həh, çıxdıq. Axıq evdən də çıxdıq. Gedirik, indi gedəcəyimiz yer bir az da markete dəyəcəyik. Marketi də çəkərik. Çəkərik, yəni bizdən gedən bir şey yoxdur. Sonra da şəhərin tarixi hissəsindən hiking başlayacaqdır. Şəhərin tarixi hissəsi ilə yuxarı qalxırıq. Gedib buradan çıxacaq. Karvansarayın aşağısına təxminən. Sonra oradan yolu keçib gedəcək meşənin içərisinə. Hiking-ə başlayacaq. Əslində indi də hiking edirik. Bu boyda mayilliyi qalxırıq. Bir 20 dərəcəlik filan. Bu mənzərə hər deyən ələ düşməz. Səhər tezdən durub yemək yiyib evdən çıxmışıq. Maşın vurdu qaşqıra. Hamının ev halıdır. Hamı ev halı ilə bu videoda. Heç kimdə makyaj filan yoxdur. Tarix hissə qutardı. İndi əsas yola çıxırıq. Main Street. Street City. Başam, əsas küçəyə çıxırıq. Burdan yuxarı qalxacağıq. Belə. Hələ ki amma var. Bu da yuxarı karvansaraydı. İndi karvansarayın yanından yol olmalıdırmış, eləmi? Burdan sağa girdik də onda. Mən fikir verməmişəm, bura diqqət eləməmişəm. Neçə vaxtı Şəkidəyik, bu adama bax, bu adam 30 ildir Şəkidə yaşayır. Hələ indi gördük ki, burada belə bir şey var. Sən gör, o Şəkidə yaşayır, o görübdü, mən tezə gəlmişəm, 2-3 ildir, hələ indi görürəm, bax, elə maraqlı bir şey var imiş. Bax, yuxarı karvansaray aşağıdakı yerdir. Bura Şəki Palas oteldir. İndi biraz yuxarı qalxacaq. Sol tərəfdə də o məşhur Gagarin var. Bu tərəflərə mən də birinci dəfədə gəlirəm, yuxarı. Bu fikir, ötən gün deməli, səhər tezdən bir dənə hiking eləmişdim. Sonra dedik ki, yoldaşlarla elə bir yer var. İndi tapsaq deyəcəyik, nədirsə, tapmasaq deməyəcəyik. Sonra gedib tapanmadılar olmasın deyə. Qarşımıza iki yol çıxdı. Deyir, hara gedəcəyi bilmirsənsə, hansı yoldan getdiyin heç bir əhəmiyyəti yoxdur. Biz də hara gedəcəyimizi bilmirik. Gedirik də elə. Yuxarı qalxan yol budur, bundan gedirik. Belə bir yerə qalxdıq. Mən ötən gün çəkdiyim mənzərənin daha geniş forması var burada belə. İndi istirahat vermişik. Biraz su içib, 10 dəqiqə dincəlib, sonra qalxmağa davam edəcəyik yenə. Bir cığır tapdıq, onunla qalxırıq. Ümid edirik ki, axtardığımız şeyi tapacaq. Buraya yəqin ki, odunçuların yoludur normalda. Və nə oldu, yarım saat idi xəritəyə baxanda. Bəlkə ötüb keçmişik. Yaz vaxtı dağa gəlib, bənövşə görüb də çəkməsək. Bunu keçmiş 8 mart münasibəti ilə bütün xanımları təbrik filan da, başa düşdünüz də. Bən önşəli təbriklər amıya. Burada da var bir-iki dənə. Burada da tünt olanları var. Yəni, bilməyənlər varsa deyə deyirəm, bu sarı ağaçlar zoğaldır. Zoğal bir də, o birisi alça ağaçları.
bütün ağaçlardan tez çiçəkləyirlər. Ona görə dağa baxanda və qapqaradır dağ, amma arada sarı çiçəkləri görmək olur. Zoğal daha tez olur, yəqin ki, 1-15 günə alça da çiçəkləyəcəkdir. Action kameramızın zaryatkası qutardı. Zapaz bir dənə daşı var. İndi kimdir sunkanı açan, oradan çıxart, bunun içərisində yerləşdir filan. Ona görə bura kimi çəkənlərdən ümid edirəm ki, nəsə çəkifdir. Onlardan belə sürətləndirib musiqi ilə filan qoyaram. Təxmini yola baxarsınız. Bundan o tərəf yolu zaten biz de bilmirik. Çəksək də göstərə biləcəyimiz bir şey yoxdur. Amma qəşəngdir. Yaşıllaşanda daha qəşəng olur, çox qəşəng olur. Bir də ki, bu qədər qutqafidan geyinib gəlməyə ehtiyac olmur da. Yay vaxtı yürüyüş eləməklə ən qəşəng tərəfi odur. Bir dənə futbolka götürürsən, bir dənə şortik, bir dənə şəpitlə çıxırsa dağa. Meşənin içinə girmişik, kol-kos olan yerə, qalın tərəflərinə. Üstümüz, başımızı da kolcuzdur. Valla gedirik, biz əslində mağara axtarmağa gəlmişik. Amma mağara yoxdur, elə bir ki. Şəki dağlarının ən möhtəşəm bələdçisi. Hara gediriksə deyir, mən iki dəfə gəlirəm bura. Adam, iki dən, üç dən yerdə başqa hissini getməyib Şəkidə. Hə, Fərid. Nə? Biz aşağı qaydırıq, nə dənə? Aşağı yox, biz sağ tərəfə. Sağ tərəfə gedirik. Ay, bura da qəşəng idi. Mən bax yuxarıda, nə fərq, bilmirəm, işıqdan kamera çəkərmi, xan yaylağı var. Ağaçların qutardığı hissə. Ya, mənə bir dənə selfie çubuğu lazımdır. Belə əlində kamera tutmaqla nə olmurmuş. İzləyicilərimdən kim mənə selfie çubuğu hədiyə eləyər? Deyib axırda, kesin dəfə Naruşdiki Tərxandan aldım bunda. Murad, sən də görmüşəm kesin dəfə selfie çubuğu. Bax gör, nə inirsən də yəni. Pomidor yumurta. Pomidor yumurtamız da pişir də, pomidor əriyib. Tapmaq ümidi ilə gəldiyimiz mağaranı təsadüfən tapdıq. Bu ərazilərdə uşaqlar qaçırdılar yenə. Yerin altında dərin bir şey var. Hə, bax gəldik, tapdıq mağaranı, bu mağaramız. Xoş gəlmiş, xoş gəlmiş. Mən bura 17-ci əsrin əvvəllərində tikilmiş. Aha. Deyilənə görə sığınacaq məqsədilə tikildi, düşmənlərdən qaçmaq üçün. Bu işlər cisnətdir, muş adamlar var, qaçırlar döyüşdə. Qoyub qaçanlar torpağa. Abi, zarafatsız, bizə verilən məlumatlarda buranın təbii mağara olmadığı deyilmişdi, tikilib inşa olunub kimi bir şey. Bax, qaya parçaları var, bu üst-üstə qoyulubdur mu, yoxsa layılardır mı, onu tam çözə bilmirik. Amma üstünə bax, rəis, nə tər şeydir, üstü sağlamdır. Deyənə, amma sement kimi bir şeylə yapışdırılır, yoxsa? Gəldik, çatdıq, mağaranı da tapdıq. Əslində, ilk çıxmaq məqsədimiz buydu. Bizə göndərilmişdi bir siyahı ki, belə bir yer var, təxminən hansı istiqamətdədir. Oranı gəzdik, tam ümidimizi üzmüşdük, otduq, yemək zadda yedik, sonradan uşaqları qaçırdılar. Gəlib tapdıq. İçərisi çox geniş döyülü, belə bir şeydi. Amma tikilmiş bir yerdə də, yəni, indi çıxıb biraz üstünə də baxarıq, bəlkə üstündə köynə kilçə zad nəsə var. Çöldən hər səs gələndə tədirgin oluruq ki, ayı gələcək, ayı mağarasıdır, çıxır çölə, indi gələcək bir azdan. İndi çıxırıq mağaranın üstünə baxmağa, gəlmişik. Yuxarı tərəfində görək nə var? Var, mağara var, bir dənə yuxarı. Bir dənə də var? Bir dənə də. Bu hoca maraqlı olmağa başlayır getdikcə. Belə iri daşlar zad gəlib düşüb ağaçların üstünə. Yəni, biraz təhlükəli kim idi, amma ikinciyə də çatdıq. Yəni, belə... Hə, bir dənə içərisini çək. Bir dənə də var. Aa, yuxarıda daha böyüyü varmış. 11 dənə içərisini çək təxmini. Yuxarıda baxaq. Yəni, mağara kompleksi. Ha, tərəfdədir, rəis. Elə, gəlirəm, gözlə. Hə, bura daha maraqlıdır, bax. Girək.
Nəysə, buranın tarixi məsələsini yüngül bir araşdırırıq, görək nədir. Düşək görək. İçərisi var yoxsa gedir arası, yoxsa belə gödək demə. İçinə hə. Dədə Abi nə qədər, üstünə qalxaq mı? Bir tık da qalxaq. Belə getdiksə mağaradır deyəsən hamısı. Heç nə yoxsa mən çıxmayım da, siz bir baxın. Da buradan o tərəfdə heç nə yoxdur. Ona görə uşaqlar da yuxarı baxırlar. Da buradan qayıdacaq yəqin ki aşağı. Getdik, tapdıq mağaranı da. Yemək də yedik. Lazımı qeydləri də götürdük. Yolu da yüngülvari bir xəritələşdirdik. İndi düşürük. Da indi bu düşən yolunu çəkməyəcəm. Bayaq zaten qalxma yolunu çəkmişdim. Bu qədər. Ha, bir dənə önəmli detay var. Orada istifadə etdiyimiz hər şeyin yerdə qalan zibillərini götürdük. Çantamda da hazırda mənim. Hətta qıraqda da bir iki dənə başqa şeylər də müşfiq götürdü. Bizdən əvvəl orada olan zibilləri də. Ha, bu lazımlı bir şeydir. Bir yerə gedəndə sizdən soram yerdə zibiliviz qalmasın. Heç iziviz qalmasın ümumiyyətlə.